3 il əvvəl, 2018-ci ilin aprelin 3-dən 6-na dək Bakıda qoşulmama hərəkatının davamlı inkişaf naminə beynəlxalq sülh və təhlükəsizliyin təşviq edilməsi mövzusunda nazirlərin konferansında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ermənistanın işğalı ilə bağlı bir neçə məsələni söyləmişdi. Azərbaycan beynəlxalq hüququn və ədalətin pozulmasının şahidi olub və bunu öz üzərində hiss edir. 25 ildən artıqdır ki, ölkəmizin ərazisinin bir hissəsi Ermənistanın işğal altındadır. Azərbaycanın tarixi torpağı olan Dağlıq Qarabağ və onun ətrafındakı 7 rayonumuz Erməni işğal altındadır. Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinin 20% Ermənistan tərəfindən işğal edilir. Ermənistan azərbaycanlılara qarşı Xocalı soyqırımını törədib. Həmin soyqırımı dünyanın 10 dövləti tərəfindən tanınır. Ümid varam ki, üzv dövlətlər də bu məsələni müzakirə edəcək və insanlığa qarşı olan həmin cinayətlə bağlı mövqelərini bildirəcəklər. Bu, insanlığa qarşı olan bir cinayətdir. Təəssüf ki, işğal bu günə qədər davam edir. Düz 4 gün davam edən vətən müharibəsində Azərbaycanın ən ağır günlərində məhz qoşulmama hərəkatının nüfuzu onun beynəlxalq təşkilatlar içərisində xüsusən BMT-də oktyabr ayın 19-unda 2020-ci ildə vətən müharibəsinin ən qızğın dövründə Azərbaycana qarşı BMT-nin Təhlükəsiz Şurasının sədri adından qərəzli qərar qəbul etmək niyyətlərinə qarşı elə qoşulmama hərəkatının 7 üzv ölkəsi qətiyyətlə bunun qarşısını almış və 2 dəfə o dinləmələr prosesini saxlamış və BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsinin həmən qərarda öz əksini tapmasını diktə etmişdir, istəmişdir və buna da nail olmuşdur. Beləliklə də 3 il əvvəl Prezident İlham Əliyev Ermənistanın işğalı ilə bağlı BMT-nin qətnamələrinin icra olmamasını da bildirdi. Bunun da nəticəsidir ki, 2020-ci ildə Azərbaycanın apardığı vətən müharibəsi BMT-dən sonra təsisatına görə dünyada ikinci olan qoşulmama hərəkatı üzv ölkələrinin dəstəyini qazandı.